하나님 나라십니다. 실천하는 자들은 나서 실천을 하는 자들로서 나라와 민족으로서 대신 gürur gətirən dünyadan kəfənsiz köçəcəm şərifli şərbətim içməyə hazır sən gəlib özü üçün məzərgah qazır tarixdə qanıyla tarixlər yazır gözünə çətin yol seçənəm isti ocağından xeyli uzaqda çətin şəraitdə qarda, sazaqda sözləri ürəkdə, kağız baraqda eşqini qəlbinə əkənəm gəzib dolaşaraq baxca bağına köksündə saxladıq qara bağına sinədə dücərdik vətən bağına torpağın həsrətini çəkəməm bizə yadigardır yurdun hər yeri Orxan təsvir etdi bütün qaziləri düşmənin belini bükən həlçə eşq olsun Thank you.
Gəlin, gəlin.